Müharibədən keçən iki ilin müddətində biz
daha bir şahidimizin, bir balamızın hatirəsini yad eləməyə yığışmışıq. Bu torpağın sakinləri həmişə Azərbaycanın torpaqları uğrunda, ərazi bütövlüyü uğrunda mərdliklə vuruşmuş Azərbaycan tayfalarından biridir. Və onun nəsilinin avamçılarıdır. Bu torpaqdan milli qəhrəman Qarabağ uğrunda vuruşlarda rəşadət göstərmiş milli qəhrəman çıxır. Bu torpaqdan şəhidlər olub, yaralılarımız olub. Bugün də bu yolu davam etdirən, şəhidli zirvəsinə ucalan Azad balamızın gün anımdır. Bizim şəhidlərimiz öz canları bahasına, qanları bahasına, qazilərimiz öz qanları bahasına, əskərlərimiz öz şücaəti hesabına 30 ildən artıq düşmən tapdağında olan, əzilən, qırılan Azərbaycan torpağını azad ediblər. Bu torpaqlarda mənfur düşmənin ayağını bu torpaqlardan kəsiblər. İndi Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Artıq Azərbaycan qalib bir ölkədir. Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuz, xalqımız bir yumruq kimi birləşərək düşməni darmadağın edir. Və bugün də son dövrlərdə görürsünüz, o erməni faşizmi yenidən baş qaldırmaq, revanşist qüvvələrin arxası ilə gedərək xarici himayədarlarının dəstəyi ilə yenidən baş qaldırmağa cəhd edirlər, amma bu əbəsdir. Ölkə rəhbərliyi, ölkənin qüdrətli ordusu bu təsirlərin hamısının qabağını alır. Həm cəbhə xəttində etiraf eləmək lazımdır. Hələ bugün də sərhədlərimiz var və sərhədlərimiz uğrunda müharibələr gedir. Sentyabr ayının 13-14-dən olan günlərdə də bir balamız şəhid olmuşdur. Bugün onun atası da burada iştirak edir. Sağ olsun ki, bu biraz da bu xəstəliklə bağlı, amma ona baxmayaraq durub bura gəlibdir. Bir şəhid balamız da biz sentyabrda vətən yolunda şəhid olubdur və bu torpaqların müqəddəsliyi qorunur. Cənab Prezidentin dediyi kimi, bu torpaqlara bir də mənfur düşmənin ayağı dəyməyəcək. Bizim bugünkü ordumuz, bugünkü dövlətimiz, bugünkü cəmiyyətimiz, millətimiz heç vaxt buna yol verməyəcəklər. Çünki o dəmir yumruq həmişə hazırdır. Xalqımız ölkə rəhbərinin ətrafında sıx birləşib, ordumuz qüdrətli və müzəffər bir ordudur. Bunun sayəsində biz həmişə sərhədlərimizi qoruya biləcəyik. Söz yox ki, bugünkü şəhidimizin anım günündə də vətən torpağında, vətən yolunda, vətən sərhədlərinin qorunmasında xidmət göstərmiş ballarımıza Allahdan rəhmət diləyirik. O cümlədən bugün anım gününə toplaşdığımız balamızın ünvanına Allah rəhmət eləsin sözlərini çatdırırıq. Onun valideynlərinə başımız ucu olsun deyirik. Digər valideynlərimizə də Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin deyirik. Allah rəhmət eləsin. Amin.